dövlətlərini birləşdirən ümumi baxış qarşılıqlı maraqlar və ya inteqrasiya deyil. Ortaq soy, kök, mədəniyyət, dil və əlifbadır. Türk dünyasının tarixində yeni mərhələ. Bakıda ortaq türk əlifbası ilə bağlı razılıq əldə olunub. Bu əlifbanın yaradılması türk xalqları arasında qarşılıqlı anlayış və əməkdaşlığı möhkəmləndirəcək və bunlarda yanaşı türk xalqlarının dillərinin qorunmasına da öz tövbəsini verəcək. Türk Dövlətləri Təşkilatı tərəfindən yaradılan ortaq əlifba komissiyası artıq ilk uğruna imza atıb. 34 hərfdən ibarət ortaq türk əlifbası təklifi ilə bağlı razılıq əldə olub. 1991-ci ildə alimlər tərəfindən təklif olunan latın əsaslı əlifba layihəsi hərtərəfli şəkildə nəzərlər, geniş müzakirələrin sonunda qəbul edilib. Ortaq məxrəcə gəlmək lazımdır ki, türk dilli xalqlar bir-birin başa düşsünlər, oxusunlar. Birinci oxumaqdan başlayır. Birinci hər şey əlifbadan başlayır. Bizim əlifbamızda bilirsiniz 32 hərf var. Burada 34 hərf qəbul olub. İki hərf əlavə olunub. Biri səğrinun hərfidir. Əlbəttə, bu yaxşı göstəricidir. Bir də qazaqların bir əlifbasında bir hərf var. Ö ilə ünü arasında olan bir səsdir. O bizdə yoxdur. Əlifbadakı hər bir hərfin türk dillərində mövcud olan müxtəlif fonemləri əks etdirilib. Yəni, hər bir hərf türk dillərində rast gəlinəndir. Türk dövlətlərinin ortaq alfabəyə geçməsi ciddi anlamda aradakı ilişkiləri daha da güçlənəcəkdir. İsmail Bey Qasparalı'nın dediği gibi dildə, fikirdə və işte birlik hamlesində önemli bir adımdır. Alfabenin ortak olmasıyla birlikte hem ticaret ortamının iyileşmesi hem ilişkilerin güçlenmesi açısından oldukça mühim. Bundan sonraki süreçte de Türk devletleriyle ilişkilerin daha da güçleneceğini de göz önünde bulundurmak gerekiyor. Ortak əlifba ile bağlı elde olunan razılık siyasi bakımdan da mühim əhəmiyyət daşıyır. Среди ученых и чиновников момент создания. Əslində, bu böyük və tarixi hadisədir. Mən çox şadam ki, bu əlifba məhz Avrasiyanın mərkəzində, türk dünyasının qərb və şərq tarixi mərkəzlərinin qovşağı Bakıda qəbul edilib. Yeni nəsil, yeni vahid, eyni anlayışa, ortaq köklərin və keçmişin özünü identifikasiyasına sahib olacaq. İndi əlifbanı, gələcəkdə isə dili yaradanda biz bir ailə olaraq bir-birimizi daha asan başa düşəcəyik. Bu misralar orta əsrdə yazılıb, amma əhəmiyyəti bu gün daha aydın görünür. Xalqlarımızın tarixində yeni yol başlayır. Əlişir Nəvai, Abay Kunanbayev, Çingiz Aytmatov, eləcə də Nizami Gəncəvi. Onların yaradıcılıq dövründə hər biri türk dilini bilirdi və başa düşürdü. İndi də dil birliyi, qəlb birliyi üçün əlifbadan başlamaq lazımdır. Biz bir-birimizi anlamalı, tərcüməsiz danışmalıyıq. Ortaq əlifba layihəsi sürətlə həyata keçirilərsə, bütün türk toplumlarının oxuyub anlaya biləcəyi mənbələr yazmaq, əsərlər hazırlamaq mümkün olacaq. Yeni lüğətlər, kitablar ərsəyə gələcək və ən əsası türk dünyasının mənəvi zənginliyi bir daha üzə çıxacaq. Rəhilə Rafiq qızı Rövşən İlyasov, Qəhrəman Məmmədov, Az TV Xəbər.